Kopyanın Kiyevə səfərinin gizli məqsədi bəlli oldu. Anna Kopyanın Kiyevə səfəri ərinin dediyi kimi heç də siyasətləşməyib. Məlum olub ki, Anna oğlu Sipan Paşinyanın təhlükəsiz həyatını daha da təmin etmək üçün Ukraynaya səfərə gedib. Erməni mediasına görə Anna oğlu Sipanın biznesi ilə bağlı müəyyən məsələləri həll etmək və genişləndirmək məqsədi ilə Ukrayna paytaxtına gedib. Erməni mətbuatı daha sonra vurğulayır. Maraqlıdır ki, həmin Sipan Paşinyan rəngli inqilabdan əvvəl İrəvanda kirayada yaşayıb və ona aid edilən biznes mülklərinin haradan gəldiyini təxmin etmək çətin deyil.